يا مبسا سلبا مبسا بس اعتبيرا نصنا اعتبيرا اعتبيرا Mən səbrimi çəkirəm. Ayda! Mənim seçdiyim namizədə üzüşdə. Əlinizi çəkin. Niyə gülürsünüz? Siz çocuk kəsləsiniz. Əlinizi çəkin. Qorxarsınız, siz millət rəhbərliyəsiniz. Sizi kim tutub? Sizi niyə tutublar? Siz kəsləsiniz. Sizi kim? Nə qədər pul verirlər sizə bu mənim üçün? Sən də komünist əsəl danışma. Yox, yaşlı insanlar niyə hücum edirsiniz? Siz ümumiyyətlə kimsiniz? Siz ümumiyyətlə kimsiniz? Əlinizi çəkin. Siz ümumiyyətlə kimsiniz? Nədə qorxdun ki, oğlum neçə boyu var? Cavab verməsədiyim axsaq qalsın. Mən yaxşı bilirəm. Mən üçün yaxşı bilirəm. Məncə siz çoxu xəstəsiniz. Əlinizi çəkin ümumiyyətlə. Siz xəstəsiniz. Sizə nə qədər pul verdilər Mehmet? Sizə bunu əlinizi çəkin. Şərəfsiz. Mən sən ki, kapitalist deyirəm. Sizə nə qədər pul verdilər? Mən sizi polisə verəcəm. Siz qələt edirsiniz. Ümumiyyətli satqınısan. Şərəfsiz. Sizə nə qədər pul verdilər? Bilmirəm. Sizə nə qədər pul verdilər? Amma heç kim olmaz. Sizə bu qədər yalnız sanıqdan çıxmaz. Əvrinə cavab qarşısında bu nərdə? Bu cibinlərlə ölməsin. Nə qədər qarşısın, nərdə yaşaya bilmirəm. Tərbiyəsiz. Bəsdir millətim, əşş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 ş
girersin. Siz mənə vurduğunuza görə çox qəyət edirsiniz. Qəyət edirsən, sən mənə vurursan. Şərəfsizdir. Bu millətə xəyanət edirsən. Al qarşını cavab verəsən. Şərəfsizdir. Utanın. Utanın yerə girin. Bu millətdən üzr istəyin. Al şərəfsizdir.